Salam dostlar, həndəsə elementləri bölməmizin ikinci hissəsini izləyirsiniz. Burada mən keçən dəfə birinci hissəsini sizə izah etmişdim. İndi isə ikinci hissəni göstərim. Çalışacağım ki, bu videonu da paylaşdıqdan sonraki bölməmizin çalışmasını da verim. Əgər videoda vaxt yetərlisizsə, sualımızı bu qaydada vaxt keçmədən suallarımıza keçək. Çox bucaqların növünü müəyyən edərək klasteri doldurun. Burada verilib bizə bərabər tərəfli üç bucaq, düz bucaqlı üç bucaq və burada olmalıdır bərabər yanlı üç bucaq. Bura üç bucaqlar hissələri olur. Sonra romb, trapesiya, məsələn, siz götürə bilərsiniz, düz bucaqlı götürə bilərsiniz ya kvadrat götürə bilərsiniz, yəni fərq etməz. Bunlar da olacaq dörd bucaqlar, yəni əsas önəmli odur ki, siz hansının harada yerləşdiyini biləsiniz və bunlar da olacaq həndəsi fiqurlar. Üç bucağın üçüncü tərəfi üçün bərabərsizliyi tərtib edin və onun ən böyük tam qiymətini tapın. 5.2, 7.9 və A şəkildə verilib. Mən videoda bilirəm ki, İşıq dayanır, gedir. Onun niyə olduğunu bilmirəm. Hər halda kitabı yaxınlaşdırdığım üçün belə problem olur. Aha, bu qayda verilib. Üç bucağın üçüncü tərəfi üçün bərabərsizliyi tərtib edin. Şəkilimiz bu qaydadadır. Bərabər tərəfli üç bucaqdır. Bura 5.2-dir. Bura 7.9 və bura da A. Üç bucaqda belə bir qayda var. Keçən dəfə də demişdim. Üç bucağın bir tərəfi digər iki tərəfinin cəmindən böyük olmalı deyil. Yaxud da bir tərəfi digər iki tərəfinin cəmindən kiçik olmalıdır. Belə bir, yəni siz tərif istədiyiniz variantda dəyişdirə bilərsiniz. Yəni əsas odur ki, qaydanı başa düşmüş olarsınız. Amma 5.2 üstə gəlir 7.9 topladıq da olacaq. 13.1 olacaq. 13.1 və bərabərsizliyi biz tərtib etdik və bizə deyir ki, 3 bucaqda A tərəfinin ən böyük qiymətini tapın. Burada ən böyük qiyməti, ümumiyyətlə A-nın qiymətləri hansılar ola bilər? 0 ola bilməz. 1-dən 13-ə qədər bütün qiymətlər ola bilər və ödənilə bilər və burada A-nın ən kiçik qiyməti, yəni 5-ci sinifə görə izah edirəm. Əslində, 9-cu sinifə qədər qalxdıqda burada başqa tərəflər də verilir. Məsələn, başqa bir qaydada da əlavə edə bilərsiniz ki, 5.2 üstə gəlir A böyük olmalıdır, 7.9 yaxud da çevrilir də ümumiyyətlə, A-nın hansı qiymətlər aralığında olduğunu da tapa bilərsiniz. Burada desək, A-nın ən böyük qiyməti 13-ə bərabərdir. Doğru cavab 13 olacaq. Sonraki sualımız bucaqları ölçün və onun növünü müəyyən edin bu qaydadadır. Burada üç bucaq verilir bizə. Bu üç bucağımız kör bucaqdır, yəni siz transporterlə ölçə bilərsiniz. Bu bucağımız iti bucaqdır və bu bucağımız da yenə olduğu qaydada kör bucaqdır. Östükdən sonra daha aydın görəcəsi. Bilirsiniz ki, iti bucaq 90 dərəcədən kiçikdir, kör bucaq 90 dərəcədən böyükdür, 90 dərəcə kvadratın bir bucağıdır və 180 dərəcə isə tam açılmış düz xat üzərində qoymuş nöqtə şəkildə göstərilə bilərsiniz. Sonraki sualımız lazım ədədləri yazın. 5 bucaqlı piramidada üz, til və təpə nöqtələrinin sayını bizdən soruşur. 5 bucaqlı piramidanı çəkmək üçün. Piramida bilirsiniz ki, yəni normal 9-cu sinif şagirdinə də soruşsan, yəqin ki, bilərsiniz ki, Misir piramidalar şəklində götürülür. Əgər tutaq ki, 4 bucaqlı piramida desə bizə, təxmini bu qaydada çəkmək olar. Yəni, 4 bucaq çəkilir və yuxarıdan bir təpə nöqtəsi götürülərək birləşdirilir. Ancaq 5 bucaqlı piramida bizə dediyi üçün mən buradan bir təpə nöqtəsi götürürəm və bunları birləşdirirəm. Bu bizim olacaq 5 bucaqlı piramidamız. İlk öncə bizdən soruşur üzlərin sayını, sonra til sayı və təpə nöqtələrinin sayını bizdən soruşur. Bu 5 bucaqlı piramidada öncə üzlərin sayını tapmaq üçün öncə aşağı üzü götürülür. Yəni, oturacaq üzü olaraq götürülür və yan üzlər götürsək, yan üzlər 1, 2, 3, 4, 5 dənə olacaq və oturacağın üzü 6 dənə. Deməli, 6 dənə üz var. Tilləri tapmaq üçün öncə oturacağın tilləri, sonra yan tilləri sayırıq. Oturacaqda 5 til var və yan tillər 1, 2, 3, 4, 5, 5, 5 olacaq 10. Deməli, 10 dənə til var və təpə nöqtəsini tapmaq üçün oturacağın təpə nöqtələri 1, 2, 3, 4, 5 və bir təpə nöqtəsi də burada 6. Əslində, buna düsturu da tərtib edə bilərsiniz. Yəni, istədiyiniz qaydada yadında saxlaya bilərsiniz. Amma elə vaxt olur ki, siz gedirsiniz imtihanı və o düstur yaddan çıxır. Ona görə çalışın ki, siz izah olmuş qaydada daha yaxşı biləsiniz. Daxilə çəkilmiş çevrələrin hər birinin radiusu 5 cm olarsa, ABCD düz bucaqlısının sahəsini bizdən soruşur.
Deməli, burada keçən dəfə dediyim kimi, öncə tərəfi taparıq. AB tərəfi 2 radiusə bərabərdir, yəni 2 vurulsun 5-ə 10-a və BC tərəfi 1, 2, 3, 4, 5, 6, 7, 8 radiusə bərabərdir. Bu da olacaq 8 vurulsun 5 bərabərdir 40. Deməli, bir tərəfimiz 2 radiusə bərabər olacaq. Olacaq 2 vurulsun 5 bərabər olacaq 10-a və bir tərəfimiz 4, 2, 8 radiusdan ibarət olacaq. O da 8 vurulsun 5, bərabər olacaq 40-a. Deməli, bizim necə deyərlər, düz bucaqlının eninin uzunluğu 10-dur, uzunluğu isə 40-dır. Onda sahə nəyə bərabər olacaq? A vurulsun B bərabərdir. 10 vurulsun 40 bərabərdir. Olacaq 400 santimetr kvadrat. Əgər perimetri soruşarsa, keçən dəfə demişdim, A üstəgən 2 vurulsun, A üstəgənsin. B qaydasının da şəkilində düstur ilə hesablanır. Yəni, belə də deyə bilərik, bu düz bucaqlıdırsa A üstəgəli A qarşı tərəflər bərabərdir və B üstəgəli B olacaq. 2 dənə A üstəgəli 2 dənə B. Sonrakı sualımız yenə. Bu qaydada da ölçüləri 30 desimetr, 20 desimetr və 20 desimetr olan düz bucaqlı paralelepiped formasında çən suyu ilə doldurulmuşdur. Bütün suyu həcmi 300 kub desimetr olan çəlləklərə boşaltdılar və neçə belə çəllək lazımdır. Ümumiyyətlə, keçən dəfə yenə demişdim, düz bucaqlı paralelepipedin, yəni ümumiyyətlə paralelepipedin həcmini tapmaq üçün A vurulsun B, vurulsun C olur. Kubun həcmi isə A-nın kubuna bərabərdir. Yəni A vurulsun A, vurulsun A şəklində. Bizə tərəflər necə verilib? Biri 30-dur, digəri 20-dir və digəri 20 olduğu üçün bir-birinə vurduqda 12 yanında 3 sıfır. 12.000 kub desimetr olacaq və bunun 300 kub desimetrli çəlləklərə doldurmaq üçün əlbəttə ki, bölmək lazımdır. Neçə çəllək lazım olduğunu tapmaq üçün bölmək lazımdır. Bu da olacaq 40. Deməli, bizə neçə çəllək lazımdır? 12 kub metrli suyu 300 kub metrli çəlləklərə doldurmaq üçün bizə 40 çəllək lazımdır. Sonrakı sualımız necədir? Sonrakı sualımız perimetri 36 cm olan düz bucaqlı qurmağı bizdən tələb edir. Keçən dəfə yenə demişdim, düz bucaqlının perimetrində bayaq dedim. P bərabərdir 2 vurulsun, A vurulsun 5 şəkildə hesablanır və perimetri də 36-dırsa olacaq 2 vurulsun, A üstə gələk B bərabərdir, P kimi mən 36 yazacaq. A üstə gələk, B hər tərəfi 2-yə böldükdə buradan 2 gedəcək və 36-nı da 2-yə böldükdə 18. Deməli, elə düz bucaqlı qurmalıyıq ki, onun eni ilə uzunluğu cəmi 18-ə bərabər olsun. Yəni, bu eni ilə bu uzunluğun cəmi 18-ə bərabər olsun. Məsələn, götürə bilərəm, düz bucaqlı kimi tən olmalı deyil, yəni eni kiçik olmalıdır. Məsələn, tutaq götürə bilərəm, eni 8 olsun, uzunluğu 10 olsun. Yaxud da götürə bilərəm, eni 6 olsun, uzunluğu 12 olsun. Yəni, istədiyiniz ölçüdə götürə bilərsiniz. Bizə verilən şərtə görə A plus B-nin cəmi 18 olmalıdır. Sonrakı sualımız Venn diaqramı ilə bağlıdır. Bu da sadə bir sualdır. Mən diaqramı çəkim. Aha, bərabər tərəfli üç bucaq və çevrə ilə Venn diaqramı verilib. Bura bərabər tərəfli üç bucaqdır. Yəni, bütün tərəfləri bərabərdir. Bura isə çevrədir. Çevrə. Mən sualları öncə sizə oxuyum. Nöqtələri göstərim, oxuyun. Bütün nöqtələri mərkəzdən eyni məsafədədirlər, bütün nöqtələri bərabərdirlər. Simetriya mərkəzi var, oksimetriyası var, P bərabərdir 3A, S bərabərdir 2PR, təpə nöqtəsi var və diametri var. Bu şəkildə verilib suallar. Mən biləm, bu videomuz yəni vaxt azlığına görə daha az olacaq. Düşünürəm ki, sizin üçün izləməkdə daha rahat olar. Əslində, bu bölməmiz, yəni həndəsə ilə bağlı bölməmiz dərsi oxuduqdan sonra sizin üçün daha rahatlıq təşkil edəcək. Aha, bərabər tərəfli tutacaq və çevrə. Bilirsiniz ki, mərkəzdə görülmüş fərqli fiqur daxilində bərabər tərəfli üç bucağa və çevrə aid olan bütün tərəfləri yerləşdirəcəyi. Burada yalnız üç bucağa aid olan, burada isə yalnız çevrəyə aid olan tərəfləri yerləşdirəcəyi. Birincidə deyilir ki, bütün nöqtələri mərkəzdən eyni məsafədədirlər. Bu, əlbəttə ki, bilirik ki, çevrənin tərifində var. Bütün nöqtələri mərkəzdən eyni məsafədə olan fiqura çevrə deyilir. Bütün tərəfləri bərabərdir. Bütün tərəfləri bərabər olan keçən dəfə dediyimiz kimi 2-dir. Yəni, bərabər tərəfli üç bucaq deyil, bərabər tərəfli üç bucaq. Bütün tərəfləri, yəni bərabər tərəfləri var. Simetriya mərkəzi var. Simetriya mərkəzi demişdi. Nə idi? Fiqurun, tutaq ki, mərkəzindən. Simetriya mərkəzi, yəni istənilən tərəfə fırladıqda o eyni yerə, eyni formada olacaq.
Tutaq ki, olsun simmetriya mərkəzi bu, bu fiqurunda simmetriya mərkəzi var, yəni bərabər tərəfi tutsaq, bunu çevirib bu tərəfə, təpə nöqtəsinə. Burada təpə nöqtəsinin yerinə bu təpə nöqtəsini qoysaq, yenə eyni formada olacaq. Deməli, hər ikisinin simmetriya mərkəzi var, yəni simmetriya mərkəzi var, hər ikisinə aiddir. Ox simmetriyası var. Üç bucağın da əlbəttə ki, çevirəndə ox simmetriyası var, üç bucağın da ox simmetriyası var. Yəni, üzə qatladıqda ikisi də eyni ölçüləri daşıyacaq. Dördüncü, verilib ki, P bərabərdir, 3A, bilirik ki, 3 bucağın perimetri, bərabər tərəfi 3 bucağın perimetri bütün tərəflərə bərabər olduğu üçün AAA şəklində və 3A şəklində göstərilir. Deməli, 5-ci qaydamız bura aid olacaq, yalnız 3 bucağa və C bərabərdir 2, 1, 6, keçən dəfə demişdim, yalnız çevirəyə təpə nöqtəsi var. Nəyin təpə nöqtəsi var? Əlbəttə ki, 3 bucağın 7 və diametri var. Nəyin diametri var? Əlbəttə ki, yalnız... çevrənin. Bu da olacaq 8. Deməli, yalnız 3 bucağa aid olan qaydalar 2, 5, 7. Hər ikisinə aid olanlar 3, 4 və çevrə aid olanlar 1, 6, 8 olacaq. Sonrakı sualımız yenə kubun açılışı ilə bağlıdır. Fəzə fiqurlarında siz, keçən dəfə demişdim, əgər belə açılışla bağlı çətinlik çəkirsinizsə, yəni məsələtim odur ki, bir vərəq üzərində bunları çəkəsiniz və kəsib qatlamaqla daha aydın görərsiniz. Burada bizim doğru cavabımız A variantıdır. Bu qaydada verilir 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci açılış fiqurları verilir və hansının kuba aid olduğunu tapmaq üçün dedim, vərəq üzərində çəkirsiniz, kəsirsiniz və qatlayaraq daha aydın şəkildə onu görə bilərsiniz. Yəni, yəni uyğunlaşmaq onu üçün deyirəm. Əlbəttə ki, imtihanda belə şeydən istifadə edə bilməyəcəksiniz. Doğru cavabımız burada 2, 3, 4-dür A variantı. Sonrakı sualımız üst bucaqlarla bağlıdır. Alfa üçün, üst bucaqda alfa üçün uyğunluğu müəyyən edin. Burada düz bucaqlı üst bucaq verilib 70, 20, 90 dərəcə. Əslində şəkildən görmək olar ki, 90 dərəcədə, amma bəzən şəkilləri elə çəkirlər ki, bərabər tərəfli üst bucaq ölçüləri ilə verilir ki, o üst bucaq yəni müxtəlif tərəfli olur. Ona görə ölçməklə daha aydın hesablaya bilərsiniz. Bura 70 dərəcə verilir, bura 20 dərəcə, bura 70, bura 20, yəni bura 70, burada 20 olduğu üçün bu bucaq bərabər olacaq, 70-lə 20-nin cəmi olacaq, 90, 180 çıxılsın, 90 bərabər olacaq. Deməli, bu düz bucaqlı bucaqdır, 90 dərəcə. Bunu tapmaq üçün 40-lə 30-u toplayacaq, 70, 180-dən 70 çıxdıqda. Bura olacaq 110 dərəcə və 80-lə 40-ı toplayacaq, olacaq 120 və bu bucağımız bərabər olacaq 180 çıxılsın, 120 burada olacaq 60 dərəcə. Gəlin bunu vərəq üzərində qeyd edək və sonra başlayaq yazmağa. Dedik ki, birinci oldu 90 dərəcə, ikinci oldu 40, 30, 70, 110 dərəcə, 180-dən 70 çıxacaq. Yəni, digər iki bucağın fərqini, bütün bucaqların cəmi 180 dərəcə olduğu üçün ondan çıxırıq. Üçüncü də olacaq alfa, yəni alfanı soruşur, bərabər olacaq 80-40 edəcək 120, 180-dən 120 topladıqda edəcək 60. Kesin dəfəki videoda daha aydın izah etmişdim, daha çox vaxt getməsin deyə şifahi şəkildə deməyi daha üstün tuturam. Birinci variantlarda verilir. Alfa bərabərdir 185. 185-ə bərabər olmadığı üçün A-nı burada yerləşdirməyik. Birinci, ikinci və üçüncü. Sonra deyir, alfa 75-ə bərabərdir. Burada alfa 75-ə bərabər ola biləcək bucaq yoxdur. Alfa kör bucaqdır. Hansında kör bucaqdır? İkincidə kör bucaqdır. Deməli, C-ni yerləşdirir ikincidə. D variantində deyir ki, alfa 60 dərəcəyə bərabərdir. Əlbəttə ki, üçüncü D variantı. Və E variantində deyir ki, alfa düz bucaqdır və əlbəttə ki, birinciyə aiddir E variantı. 1-ə C, 1-ə E, 2-ə C və 3-ə D. Sonraki bölməmiz faiz dəyişənli ifadələrlə bağlı olacaq. 5-ci bölməmiz, bilmirəm demişdim ya deməmişdim, unutmuş ola bilərəm. Dekabr ayının 10-na yaxud 15-inə qədər yəni dərs bölmələri bilirsiniz ki, birinci və ikinci hissələr biri bir gün, digəri isə ikinci hissə isə sonraki gün paylaşılır. Amma inşallah dekabrın 10-na 15 müddətindən sonra mən bölmələr arasında da bilirsiniz ki, 2 gün vaxt fasilə olaraq vaxt qoyuram proqramı çatdırmaq üçün. Dekabrın 15-indən sonra bölmələr arası bir gün, yəni bir gündən bir videolar paylaşılacaq bütün yəni bölmələr çatdırmaq üçün. Əgər siz...
videolarımızı bəyənmisinizsə xahiş edirəm, bəyənin. Əgər dostlarınızın da imtahanda uğur qazanmaq istəyirsiniz, uğur qazanmağını istəyirsinizsə, dostlarınıza da məsləhət görün, videolarımızı izləsinlər və əgər dərslərdə hansısa bölməni, hansısa mövzunu zəif bilirsinizsə, xahiş edirəm, rəyləri də bildirin. Mən vaxt ayırıb çalışacağım ki, o videoları da paylaşım, çəkib paylaşım, siz də izləyəsiniz. Sağ olun dostlar, sonraki bölməmizdə, dərsimizdə görüşərik.